Salam əzizlərim, videoma xoş gəldiniz. Bugün məndən əsla istənilməyən bir video ilə qarşınızdayam. Bugün sizlərə K-pop ilə necə tanış olduğumu anladacağım. Niyə belə bir video çəkdiyimi mən də bilmirəm, amma nəysə yəni. Mənim kanalımın açılma səbəbi, yəni bu kanalı açmaqda məqsədi məhz mənim K-pop fanı olmağımda idi. Məsələn, Zara in your area. Yəqin ki, bu sözü hardasa eşitmisiniz. Təbii ki, Blackpink hər mahnısının əvvəlində Blackpink in your area dediği için ben sırf onlara göre kanalımın adını böyle koymuşum. Yani ben 2018'den beri Blink'im ve çok sevirim Blackpink'i. Ben necə tanış oldum onlarla? Yani benim K-pop'a giriş eləməyimin səbəbi sırf onlardı ve onları çok sevirim. Zaten fandomında olduğum tek grupta Blackpink'di. Neyse oralara geleceğim indi. Bizim sinifdə bir kız var idi ve birbirimizi o kadar da sevmirdi. Hal-hazırda yaxın dostumdu bu arada. O sinifimize ilk gələndə ondan dava eləmişdi. İdman dərsində topu birbirimizə qəsdən vurmuşduq. Ya mən onun üstünə mi top atmışsınız? Elə bir şey dava düşmüşdü bildiyimiz. Valideynlər falan gəlmişdi. Və birbirimizə biraz qıcıq idik. Və MSP oynayırdıq o vaxt. Biz elə bir 6-cı, 7-ci sinifi o vaxtda hər kəs MSP oynayır. Yəqin ki, siz də oynamışsınız. Hər gün MSP-də idik. Bizim özdə bir... Mənim videom əyridir. Simetri hastasıyam mən, hayır. Nəysə, indi daha düzdür məncə. Nəysə, nə deyirdim. O vaxtda, yəni, çox belə istifadə olunan bir oyun idi MSP. Bizim qızlar qrupumuz var idi WhatsApp-da və yazırdı ki, girirsən, tez girək oynayan falan. Yəni, birlikdə oynayırdıq MSP. Orada da dostluğumdaydı həmin qız. Bu arada videonu izləyirsənsə Fatimə, salamlarsın. Nəysə, nə deyirdim mən? O da öz biaslarını, biasdır bilmirəm necə, mən bias deyirəm. MSP-də durum güncəlləməsinə yazmışdı ki, yəni Blackpink-dən, Lisa, BTS-dən, tutaq ki, Jimin, tutaq ki, yadımda deyil biası kimi idi çünki. Mən də qıcıq olurdum ki, yəni niyə yazırsan falan da, sırf o sevir deyə və çox sevir deyə, məndə belə bir şey var ki, kimsə nəyisi çox sevəndə mən ondan soyuyuram. Əslində, tərsinə də axı, kimsə nəsə eləyəndi, yəni popülər kültürə görə sən də eləmək istəyirsin. Təbii ki, bunun bir çox nümunələrini mən deyirəm, demirəm, amma kim nəsə sevir, mən o dəqiqə soyuram. Hər şeyə aid deyil, amma sırf o belə çox sevirdi, hər səfərində tənəfüsdə onlar barədə danışır deyə mən qıcıq olurdum və bir gün səhifəmi yenilədim və Blackpink'in Bumbayah mahnısı mənim ana səhifəmdə çıxdı. Mən də dedim, girim baxımda, yəni Jennie Kapak fotosunda var, bilirsiniz ki, qəşək gəldi gözümə. Dedim, girim elə belə baxımda, bunun nəyinə bu qədər baxırlar zat. Deyəsən, 2017 ya 18 idi, mən yəqin ki, 7-ci sinif idim, yəqin ki, bilmirəm. Əgər 7-ci sinif idim, 2017, amma 7-ci sinifin axırı da ola bilər, bilmirəm, yəni çox uzun müddətdir Blink-am amma. Bir dəfə baxdım, bildiyiniz, aşıq oldum da hamısını, xüsusilə Lisanı çox sevdim. Uşaqlıqda məndə belə bir huy var ki, mən harada sarışın qız var, onu seçirəm. Nə bilim, Winx, o saat Stella olaram, Powerpuff Girls-da Bubbles idim, nə bilim, yəni sarışın karakterlər həmişə mənim favorim olub və hansı cizgi film yaxud oyun olursa olsun, mən sarı saçı kim varsa onu sevirəm və Blackpink-də də o vaxt Lisa sarışın idi. O mənim gözümə girmişdi və ən seçiləndə o idi. Çünki mən onların hamısını bir-birinə oxşadırdım. İndi adicə, yəni sadəcə üzərindən sadəcə, yəni, necə deyim, burnunu, gözünü falan belə tək şəkildə görsəm ayıra bilirəm də. Mən artıq boylarına çəkilərinə qədər öyrənmişəm bu insanların manyak bir şəkildə. O baxama çoxu bir-birinə oxşur. Çünki Lisa Taylandlıdır və gözləri böyüdü, həm də çolqası var deyə test seçilir də. Yəni onlara çox da oxşamır. Niyə həmişə mən video çəkəndə 20% şarjım olur, bilmirəm. Nəysə, inşallah sönməz telefonum, nə deyirdim. O saat Lisa gözümə girmişdi ki, tez, yox, hepsi yox, bu qız mənim özlə. Sonra da mənim dostlarım, bir də sinif yollaşarım, bir də həmin qız Blackpink'in Bumbayah mahnısını dedi, gəl biz rəqsini öyrənə, idman dərsində. Paltar dəyişim otağında Blackpink rəqsləri öyrənib dans eləməyə çalışırdıq. Yəni, həqiqətən məktəb anlarını buna görə sevirəm də. O uşaqlıqda elədiyimiz şeylər yadıma düşdüyücə çox pis oluram ki, indi eləyərməyəm. Sizə indi də eləyərəm, yəni mən özümdən hər şeyi gözlədiyim üçün. Nəysə, o vaxtdan yəni Blackpink'i çox sevdim. Sonra
İlk comeback qarşılama ilim 2018 olmalıydı. Çünki o vaxtlar mənim yadıma düşür ki, Jenny'nin solosu çıxmışdı. Zaten Square Up albumu ilə Jenny'nin solosu 2018-də çıxdı da, səhv eləmirəmsə. Səhv eləmirəm, yoxum. Bunda səhv eləmirəm mən. Və o vaxtlardan mən Blackpink'i çox sevirəm. Hətta Blackpink baskılı, Blackpink yox, Lisa baskılı bir köynəyi belə var. Hansı videomu deyəsən göstərmişdim, bilmirəm. Anam uşaqlar gününə 13 yaşımda mənə Lisa'nın şəkli olan köynək çıxartdırmış. Hələ də saxlamışam. Prosta yolub deyə üstündəki şəkil gedib geyinə bilmirəm hal-hazırda. Yəni inanılmaz çox sevirəm onları və hal-hazırda Blackpink'dən başqa fandomunda olduğum qrup olmasa da dinlədiklərim var. Məsələn, G-Idol qrupu, o 2018-də çıxış eləmişdi deyəsən. Onun bir 5-6 mahnısını bayağı bilirəm və dinləyirəm. Sonra Mamama qrupundan da bir 3-4 dənə mahnı sevirəm. BTS dinləmirəm əslində, amma onların da bir 2-3 mahnısı var. Məsələn, Idol mahnısını çox sevirəm, sonra Boy With Love. Ümumiyyətlə, 2018-də deyəsən çıxmışdı da, oha. 19 da ola bilər, bilmirəm. Sonra Le Sserafim, Everglow. Başqa nə var idi? Belə qrupların da 1-2 mahnısını bilirəm. ITZY var. Ha, bundan başqa bir şey də bildirim. Baby Monster qrupu çıxış elədi bildiyiniz kimi YG şirkətində, hansı ki Blackpink də o şirkətlə çıxış eləyib. Mən o mahnını çox da bəyənmədim. Better Up mahnısı idi da mən bilən. Nəsə mənim Baby Monster'a qarşı belə antipatiyam var. Bilmirəm, yəni 21 dağılandan sonra Blackpink yarandı deyə, birdən Blackpink'i dağıdar deyə qrupu ayırar deyəmi qorxuram onlara görə vacı, yoxsa bilmirəm niyəsə sevə bilmirəm de, yəni həm də birsiz niyə sevə bilmirəm. Bildiyiniz qızların deyəsən 14-15 yaşı var. Məndə də belə bir şey var ki, mən özümdən balaca bir insan, tutaq ki 10 yaşında bir qız olsun, inanılmaz qəşəng rəqs edir, mahnı oxuyur, yetənəklidir, mən onun əsla fanı ola bilmərəm, çünki məndən balacadır. Yəni mən onlara uşaq gözü ilə baxıram. Məsələn, Jisoo'nun 28 yaşı var. Hətta bugün Jennie'nin ad günüdür və o da artıq deyəsən 27 yaşına bastı. Yəni, məndən bir 8-9 il böyüdülər deyə mən özümdən böyük olan insanın fanı ola bilərəm ancaq. Bilmirəm niyə belədir. Mən kimsə bəyənəndə, yəni bir qadın-qız olaraq bəyənəndə, hansısa müğənni, aktrisa və s. Bir də görürəm ki, o qoç bürcüdür. Bu arada mən də qoç bürcüyəm. Məsələn, mənim ən sevdiyim qadın youtuber Sezin Karameşidir və o da qoç bürcüdür. Mənim ən sevdiyim idol Lisa'dır, o da qoç bürcüdür. Sonra bir film izlədim, Çəmbər var idi, dedektiv filmi. 10 seridən oluşur deyəsən. Orada Pelin Akil Altan var, yəqin ki tanıyırsınız, belə özdə aktrisadır. O da qoç bürcüdür. Yəni, kimi bəyəndirəm, niyə qoç bürcü çıxır bilmirəm. Yəni, öz bürcümdə olan qızları mən çox sevirəm nədənsə. Bu arada siz də qoç bürcüsünüzsə, yoruma yazın. Yorub kasmağın yolu. Bu kanal ilk açanda, mənim kanalımda Blackpink'in 3-4 dənə mahnısının Azərbaycanca tərcüməsi, 4-5 mahnısının rəqs elədiyim videosu falan var idi. Yadıma düşdücə cringe oluram. Çünki yəni çox da super eləmirəm hərəkətləri. Amma nə bilim, mən onlardan pis yorum bayağı almışdım. Yəni mənə yazmışdılar ki, bunun valideynləri hara baxır falan. Amma pis olmamışdım. Çünki zaten valideynlərimin xəbəri var. Yəni nəyə pis olacağım ki? Anam da dedi ki, vecibə alma. Amma mən o videoları gizlətdim. Bu arada istəyirəm ki, bura dediklərimdən nümunə qoyun. Biraz sizə cringe alın. Hətta mən bulvarın ortasında belə K-pop Dance in Public videosu çəkmişdim. Ürək yemiş. Aslında indi də eləyərəm. Yəni, məndə də sosial anksiyyətə falan yoxdur. Çox rahat və utanmaz bir insan olduğum üçün. Bu arada saçımın yanıqları daha da yanmağa doğru davam edir. Saçımın önün kariçini eləmişdim. Mənim saçım normalda sarışın kariçin və arası bir şeydi. Saçımın qabağını saraltmışdım bu qədər tutamın. Jenny, how you like that da eləmişdi ondan. 2 ildir yana-yana gedir, hələ də uzanmır. Sonra yeni ildə mən kariçini boya qoydum, çünki partiyə gedirdim. Çünki pis görünürdü, axmış boya. O da axdı və yanmış saçım hal-hazırda göz qabağında da, amma nəysə. Yəni, istəyirəm çolka kəsim, amma çolka deyəndə belə yox, amma belə yaraşmaz, alınım balaca. Belə falan pərçəm kəsir, amma anam qoymur.
Əsla məni çolka qoyum kəsməyə, pərçəm kəsməyə heç vaxt. Mən heç vaxt saçımı fərqli kəstirməmişəm. Həmişə uzun saçlarım olub. Sadəcə neçə aydan bir ucundan 2-3 barmaq kəsirəm ki, saç qıranlar getsin. Normalda yəni mənim saçım heç vaxt qısa olmayıb. Burdan pərçəm kəstirsəm mənə yaraşar. Amma təbii ki, anamı razı salmaq da var. Çünki deyir ki, sən onu kəstirəcəksən, sonra deyəcəksən, niyə qoydun kəsməyə, ürəyim sıxılır falan. Amma halbuki mənim ki, saçımı özümə töküb yazıram. Mən narahat eləmirəm. Mən alışmışam saçımın belə açıq olmağına. Uşaqlıqda amma heç belə deyildi. Mən saçımı mütləq mən at quyruğu yığıb mütləq abadok falan taxırdım ki, üzümə tökülməsin, əsəb keçirdirdim. İndi isə saçımı yığmıram, çünki ağırlıq eləyir, başım ağrıyır. Amma mən saçımı nə vaxt hündürdən yığsam, hamı deyir, çox yaraşır, niyə yığmırsan? Məncə haqlıdırlar, yaraşır, amma mənə belə rahatdır. Cidden K-pop'la necə tanış olduğumdan saç söhbətinə necə gəldiyimi mən də bilmirəm. Ona görə məndən söhbət eləməyi sevirlər, amma nəysə bu video bu qədər olsun. Yəni, bu videonu sırf yemək yiyəndə elə belə mənim söhbətimə qulaq asın deyə çəkdim. Çünki nədən olmasın. Nəysə artıq öpürəm sizi əzizlərim. Görüşmək üzərə. Sağ olun.